Gel çıxaq seyrinə uca dağların, dərədə dumanın, zirvədə qarın, su içək gözündən buz bulaqların, əllər olan yerdə dolça nə lazım? Mən ki vurğunuyam gülün, gülzarın, zurnanın, qavalın, kamanın, tarın, sağaldar xəstənin dərdin, azarın, loğman olan yerdə dərman nə lazım? Bu gözəl vətənin bağlarında sən, gəz ki bu dünyada cənnət görəsən. Quşların nəğməsin ürəyində sən, dinləyə bilməsən, dinmək nə lazım? Meşəsi də sənin, dağı da sənin, baxçası da sənin, bağı da sənin, budaqda meyvəsi, tağı da sənin, qoruya bilməsən, yığmaq nə lazım? Çəməndə lalənin, çöldə nərgizin, sürün göy otlaqda, sən dizin dizin, ceyranın, cüyürün, maralın izin, görməsən, görməyə gözdə nə lazım? Çox çəkdi məsləhətin cavan çağların, viqarlı dağların, göy yaylaqların, gəz dolaş qoynunda baxca bağların, yat göy çəmənzarda xalça nə lazım? Bülbülün nəğməsi, kəşliyin səsi, avazı yandırar duyan hər kəsi, aşiqin oduna yanmaq həvəsi, yoxdursa, yoxdursa cahanda sevmək nə lazım? Mən yazdım şeirimi sətir və sətir, güldən şirə çəkdim, səşdən ətir. İlqar, İlqar söz mülkünə yenilik gətir, vətən üçün yanmasan, ölmək nə lazım? İlqar söz mülkünə yenilik gətir, vətən üçün yanmasan, ölmək nə lazım? Vətən üçün yanmasan, ölmək nə lazım?